Deməli, əziz tələbələr, bucağın radian və dərəcə ölçüsü istənilən bucağın trigonometrik funksiyaları mövzusundan tələbələrin verdiyi suallardır. Aşağıları vermirlər, yuxarıdan başlayıblar. Yaxşı. Başlayaq, artan sırada deyə gedək. 21. Hansı ifadə müsbətdir? Müsbət ifadəni istəyirlər bizdən. Biz birbaşa B bəndinə baxaq, gəlin. Kosinus 210, sinus 310. Rüblər yəqin yadınızdadır. 0-dan 90-a kimi birinci rübüydür. 90-dan 180-a ikinci rübüydür. 180-dan 270-ə üçüncü rübüydür. 270-dən 360-a dördüncü rübüdür. Bu rüblərimiz hazır. Və 0-dan 90-a bu birinci rübdə sinusda, kosinusda müsbət idi. 90-dan 180-da sinus müsbət, kosinus mənfi idi. Amma 3-cü rübdə sinusda, kosinusda mənfidir. 210 dərəcə 3-cü rübə düşür, kosinus mənfidir. 310 dərəcə 4-cü rübə düşür. 4-cü rübdə də sinus mənfidir. Mənfi vur mənfi, elədi müsbət. Bizdən də müsbəti soruşurlar. 21-də B bəndi. Birbaşa onu yazdı. Keçdik. 23. Bərabər yanlı üç bucağın təpə bucağı betadır. Bərabər yanlı üç bucaqda. Tangens beta 1 böl kökdə 3 verilir. Bizdə əzbərləymişik ki, tangens 1 böl kökdə 3-ü neçə dərəcədə alır? 30 dərəcədə. Yəni, bura 30 dərəcədir. 180-dan da 30-unu çıxırıq. Nə qalır orada? 150 bölürük 2 yerə 75-75. Rəssalam. Oturacağı bitişik bucaqları bizdən soruşur. Hərəsi 75. Bu da variant B. Keçək. 25 elə buradan yazaq. Çox uzaqlara getməyək. 25. 2 tangens pi böl 4 çıx sinus 1/5 pi böl kotangens pi böl 3 çıx tangens 2 pi vur kosinus pi böl 6. Pi 180-dır, pi böl 4 45 dərəcədir. Tangens 45 dərəcədə 1 alır. Qiymətləri əzbərdən bilmək lazımdır. 180-dır 1/5-ə vurduq 270. Sinus 270-də alır. Mənfi 1. Kotangens pi böl 3-də, yəni 60 dərəcədə alır 1 böl kökdə 3. Tangens 2 pi də alır 0. Kosinus pi böl 6 30 dərəcədə alır kök 3 böl 2. Qiymətləri əzbərdən bilirsənsə çox tez də yazırsan. Sürətdə alınır 3. Məxrəcdə kökdə 3-lər ixtisar gedir, qalır 2-də 1. 3-ü də 2-də 1-ə böldük. 6. Keçdik növbətiyə. Buranı silək. Yenə də başa düşülməyən, qaranlıq qalan nə var deyin. 26. A kvadrat çıx 25 sinus 3 kosinus 1 tangens 4. Deyir ki, bu mənfi ədəd. Yəni, sıfırdan kiçik. Tələbə radianla rübləri bilməlidir. 0 radiandan 1,57 radiana birinci rübdür. 1,57 radiandan 3,14 ikinci rübdür. 3,14-dən 4,71-ə bu qiymətlər təqribi qiymətlərdir. Üçüncü rübdür. 4,71-dən 6,28-ə dördüncü rübdür. Bunu bilməlidir. Və bir də bu beynində cədvəl olmalıdır. Ki rüblər üzrə trigonometrik funksiyaların işarələrini bilməlidir. Sinus müsbət, müsbət, mənfi, mənfidir. Kosinus müsbət, mənfi, mənfi, müsbətdir. Tangens müsbət, mənfi, müsbət, mənfidir. Kotangensdən eynidir tangens. Məsələn, 3 radian 1,57-ni keçib 3,14-ə çatmayıb. 3 radian düşür ikinci rübə. İkinci rübdə sinusun işarəsi müsbət. 1 dərəcə deyil bu, radiandır. Musalı. 1 radian 0-dan 1,57 arasındadır.
Ona görə də bu da nədir? Müsbətdir. 4. 3 tam %14-dən 4,71 arasındadır. 3-cü rübdədir. Müsbət. Müsbət, müsbət, müsbət. Vurduq hamısı bir-birinə nədir? Müsbət elədi. Deməli, bu müsbətsə yerə bu nə olsun? Mənfi ola ki, cavab sıfırdan nə çıxa? Kiçik çıxa. Onda A kvadrat çıx 25 kiçik sıfırdan. A çıx 5, A üstə gəl 5 kiçik sıfırdan. A çıx 5-i sıfıra bərabər elədik. A elədi 5. A üstə gəl 5-i sıfıra bərabər elədik. A elədi mənfi 5. Ədəd oxunda mənfi 5-i qeyd elədik. 5-i qeyd elədik. Hissələrə böldük. Müsbət, mənfi, müsbət. Bizə haralar lazımdır? Mənfilər. Mənfi 5, 5. Mənfi 5, 5. X oxu, bəli, kosinus. İşarəni əgər təyin eləmək istənsə, bəli. Y-də sinus. Keçdik. 28. Ümid edirəm ki, fikirlər çatır. 28 də buradan yazaq. 3 kosinus x üstə gəl 5 sinus x böl 2 sinus x üstə gəl kosinus x 2-yə bərabərdir. Bu məxrəcinə bir dənə 1 əlavə eləyək. Və bizdən kotangens x-i soruşur. Tələbə, nə inirsən? Girdin tənasübə. 4 sinus x üstə gəl 2 kosinus x bərabərdir 3 kosinus x üstə gəl 5 sinus x. Bunu bura ataq, bunu da bura ataq. 5 dənə sinus x-dan 4 sinus x-i çıxaq, qalsın sinus x. 2 kosinus x-dan da 3 kosinus x-i çıxaq, qalsın mənfi kosinus x. Bunu bildik. Bizdən nə istəyirlər? Kotangens x-i. Biz də bayaq qeyd eləmişdik ki, kotangens x nədir? Kosinus x böl sinus x. Sinus x-in yerinə yazaq. Mənfi kosinus x. Diqqətli olaq. Buradan da cavab nə eləyəcək? Mənfi 1. Razı mı? Keçdik növbətiyə. 31. 31. Yenidən təkrar da baxa bilərsiniz. A bəndi sinus 130 dərəcə. 130 dərəcə ikinci rübdə düşür. İkinci rübdə sinus müsbətdir. Yəni A sıfırdan böyükdür. Q 140 dərəcə. 140 dərəcə ikinci rübdədir. Kosinus ikinci rübdə mənfidir. S tangens 25'dir. 25 birinci rübdə müsbətdir. İndi bizdən nə istəyirlər? B çıxanın kvadratı üstə gəl A üstə gəl C çıx B çıx C. Kök kvadratı aparsa buradan modul qalır. Hər bir modulu açmaq üçün modul daxilindəki ifadələrin işarələrini bilmək lazımdır. Yəni biz başa düşürük ki B mənfidir, A müsbətdir. Mənfidən müsbət çıxsaz burada mənfidir. A da C də müsbətdir. Toplasan müsbətdir. B də mənfidir, C müsbətdir. Mənfidən müsbət çıxanda mənfi alınır. Əgər modul daxilindəki ifadə mənfidirsə, modul açanda yerlərini dəyişib açırsan. Müsbətdirsə, olduğu kimi açırsan. Mənfidirsə, yenə də ümid edək ki, fikirlər buradadır. Mənfidirsə, yerlərini nə edəcəyik? Dəyişəcəyik. Və bunları yazandan sonra düzəltdik, yerləri dəyişdirdik və s. və ilə axır. Mötəzələri də açaq sadələşdirək. A çıx B üstə gəl A üstə gəl C, çıx C üstə gəl B. C-lər getdi, B-lər getdi. Yekun cavab K. Keçdik. 31 nömrəli sual idi bu. (32 nömrəli sual. Buraxılış sualının özüdür. Verilən nöqtə vahid çevrə üzərindədirsə, M-in mümkün qiymətlərini tap. Vahid çevrə üzərində olan nöqtələr üçün x kvadrat üstə gəl y kvadrat 1 eləməlidir.
Aparaq qoyaq yerinə. Bunun kvadratı 4-də 3, üstə gəl m kvadrat 1-dir. M kvadrat 1-dən 4-də 3-ün çıxdıq. 4-də 1-dir. M-in kvadratı 4-də 1-dirsə, m plus minus 2-də 1-dir. Vəssalam. 33. Yenə də başa düşülmür deyirsiniz. A bucağım veriblər 3 pi böl 5. Pi-nin yerində 180 düşün. 3 vur 180 böl 5. Bu elədir 108 dərəcə. 3 bucağın 3 dənə bucağı var. A bucağı, B bucağı və C bucağı. Bu bucağı aldıq 108 dərəcə. Və deyirlər ki, B ilə C arasındakı fərq 24 dərəcədir. Biz də düşünürük ki, B ilə C-nin cəmi də 72 eləməlidir. Bunu düşünüb tapırıq. Niyə? Bütün bucaqların cəmi, daxili bucaqların cəmi 180 verməlidir. Əgər bu 108-dirsə, yerdə 2 dənə qalır. 72. Elə? İndi alt-alta toplayaq bunları. Bunlar getdi. 2 dənə bucaq B nəyə bərabərdir? 96-ya. Bucaq B nəyə bərabərdir? 96-nı 2-yə böldünüz. 48 dərəcə. Bizə əsas bunun cavabı radianla istəyir. Dərəcəni radiana çevirmək üçün vurursan nəyə? Pi böl 180-ə. İxtisarlarımı aparırsan. 12-yə məsələn. 4 burada qalır. 4 pi böl 15. 4 pi böl 15. Bucaq B-ni tapdıq. D bəndi. $34. 3'ün 3'e kvadrat verilir. Bir xət belə gedib, bir xət belə gedib. Bura bir alfa yazıblar, bura bir beta yazıblar. Deyiblər ki, sinüs alfa vur kotangens betanı tap. Belə misallarda həmişə bucağı sürüşdürüb küncə gətirmək lazımdır. Alfa buradadır, sürüşdür, bura gətir. Beta buradadır, sürüşdür, bura gətir. Gətirdin. Nə olsun? Alfanı bu küncə gətirəndə alfaya uyğun bir düzbucaqlı üçbucaq qur. Bu düzbucaqlı üçbucağın bir kateti 1'dir, bir damadır. Bir kateti 2 damadır. Onda Pifagor tereminə əsasən 1'in kvadratı üstə gəlir 2'nin kvadratı edir 5. Bura olur kökdə 5 dama. Bura. Bundan sonra bucağın sinusunu tap. Tərif necə idi bucağın sinusunda? Qarşıdakı katetin hipotenuza nisbəti. Alfanın qarşısı 2'dir. Hipotenuz kökdə 5'dir. Oldu 2 böl kökdə 5. Keçirəm indi kotangensi tapmalı. Bettanı sürüşdürmüşük bura. Burada nə almışıq biz? Düzbucaqlı üçbucaq. Bunun bir kateti 3 damadır. Bir kateti 1 damadır. Bucağın kotangensi bitişik katetin. Bucağa bitişik katetin. Bucağın qarşısındakı katetə nisbətidir. Bu tərifləri əzbərləmək lazımdır. Bucağa bitişik katet böl qarşıdakı katet. Qeyd edim ki, bütün 10-cu siniflər üçün yazılı şəkildə qaydaların hamısını soruşacağıq. 11'lər üçün daha ağır versiyasını deyəcəyik. O heç. 2 vur 1, 2 böl 3 kökdə 5. İrrasionallıqdan azad eləyək. Sürətlə məxrəzi də vuraq kökdə 5'ə. Kökdə 5'ə vursaq, burada 2 kökdə 5, burada da 15. 15 böl 2 kökdə 5 böl 15. Variant B. 35. Yenə də başa düşülmür, qaranlıq qalır və s. və ilaxır soruş. Bir də izah edək. Burada yazılıb ki fx sinus kosinus 6x böl sinus 3x'dir. F pi böl 4'ü tap. Pi böl 4 qeyd eləyək ki 45 dərəcə deməkdir. F 45 dərəcəni istəyir. Əgər fx budursa f 45 dərəcə bərabərdir. X-in yerinə 45 qoyuram. 6 vur 45.
270. 3 vur 45. 135. Koysunuz 270'də. Koysunuz 270'də nə alır? Mənfi alır. Öz üstünə mənfi deyirəm alır. 0 alır. Koysunuz 270'də 0 alırsa 0'ı nəyə bölürsən böl? 0 eləyəcək. Məsələ bitmişdir. Keçdik. 36. Yenə də ümid eləyək ki, bu faktlar hamısı sizə çatır. Çox böyük ümidlə. Aha. Görürük ki, bizim bir çevrəmiz var. Şəkildən aydın olur ki, bu çevrənin radiusu 5'dir. Buradan bura 5'dir. Bir A nöqtəmiz var, alfa bucağı cızılıb. Bura 3 yazılıb. Yəni, tələbə başa düşür ki, 0 ilə 3 arasındakı məsafə 3'dür. Radius heç vaxt dəyişməz. Bura 5'dirsə, bura da 5'dir. Onda Pifagor teoreminə görə bura 3'dür. Bura 5'dirsə, bura 4'dür. 3, 4, 5 misir üst bucağıdır. Bizdən 3 sinus alfa çıx 2 kosinus alfanı istəyirlər. Sinusun tərifi belə idi. Qarşıdakı katet bölü hipotenos. Yəni 4 bölü 5 çıx. Kosinusun tərifi bitişik katet bölü hipotenos. 3 bölü 5. 12 bölü 5 çıx 6 bölü 5. Cavab 6 bölü 5. Bu neçə elədi? 1/2. Məsələ bitmişdir. Bu oldu 36. 38. 38 vermiş. Yenə də arada iten sual olursa deyirsiniz. 38'də deyir biz çevrə üzrə dövr vururuq. A nöqtəsindən başlayaraq. Birinci dönmüşük 5 pi bölü 4. 5 pi bölü 2. Pi'nin yerində 180'dır. 5 vur 180 bölü 2 eləyir 450 dərəcə. Sonra dönmüşük 13 pi bölü 4. 13 vur 180 bölü 4. 13'ü 45'e vursaq 450, o da 135. 585 dərəcə. Ümumi döndüyümüz 1035 dərəcə dönmüş. 1035 dərəcə dönmək nə deməkdir? İndi onu anlamalıyıq. Bir tam dövrümüz bizim 360 dərəcədir. Bunu bölürəm 360'a. Düşür 2 dəfə. Qalıqda qalır 315. Bu nə deməkdir? O deməkdir ki, A'dan başlayıb bir dənə dövr vurmuşuq 360. İkinci dövrü vurmuşuq artıq 720. Üçüncüyə girəndə də 315 dövr vurub dayanmışıq B'də. Əgər üçüncünü 315'də belə deyək, fırlanıb dayanmışıqsa, əvvəl buradaydıq, indi buradayıq. Başa düşürük ki, çevrəmiz neçə dərəcədir bizim? 360. Bunun 315'in döndümsə burada nə qalıb? Arada 45 dərəcəli bucaq qalıb. Və indi həmin bucağı istəyirlər. Cavab 45 dərəcə. Aydındırsa. Keçdik. 39 nömrəli sual. Bu neynisidir? Demirik. 10 əvəzinə 37'ni deyil. 37'ni deyil. Otuz 39'u silək, oxşarı olsun. Sualları azaltmayın. 37. Baxa görə söhbət nədən gedir? Deməli bizdə bir AYD 3 bucağı var. Bura alfadır. Bura betadır. Biz Y'dən hündürlüyü çəksək bir YH hündürlüyünü. Şəkildə baxıb YH-ı görə bilərik ki 3 damadır. O YH-ı çəkəndən sonra AH şəkildən alınacaq 2 dama. HD də alınacaq 3 dama. Bu damaların hamısını gördük. Bizdən nə istəyiblər? Tangensi alfa üstəgəl kosinus bet.
Bucağın tangensi qarşıdakı katet böl bitişik katetdir. 3 bölü 2. Hə, neysə səhv yazdım, elə mi? Bu 4 idi. Bura 4 idi. 4 bölü 2. Bura 3'dür, bura 4'dürsə bura 5'dir. Bucağın kosinusunun tərifi nədir? Bitişik böl 3 bölü 5. Orta məxrəc 10 5 2. 10'da 26 ya da 2 10'da 6. Bunu verməmişdiniz. Amma biz əlavə elədik ki, görək nətər uşağa yazılmış. Keçdik. 40 nömrəli sual. 40 nömrəli sual. Deməli, 5'in 8'ə bir kvadrat verilir. Beşin 8'ə. Aha. Və bu kvadratda 2 dənə xətt çəkilir. Bir xətt buradan bura gəlib çatır. Bu belə bir şeydir. Bir xəttdə burada başlayıb bura gəlib çatır. 2 dənə xətt çəkilir. Və bura alfa deyib. Bura beta deyib. Soruşub ki, tangens alfa vur kotangens betanı tap. Tələbə neynir? Tələbə neynir? Yenə də qayda deyib, belə olan halda alfanı da betanı da köçürür küncə. Alfanı köçürtdü bura. Betanı da köçürtdü bura. Alfaya uyğun düzbucaqlı üçbucaq qurur. Quranda görür ki, bura 5 damadır. 1, 2, 3, 4, 5. Bura 7 damadır. 1, 2, 3, 4, 5, 6, 7. Bucağın tangensi nədir? Qarşıdakı katet böl bitişik katet. 7 böl 5. Vur. Betanı köçürür ora. Düzbucaqlı üçbucağını düzəldir. Bura 2 damadır. Bura 5 damadır. Bucağın kotangensi bitişik katetin qarşıdakı katetə nisbətidir. Bu da 2 bölü 5. Olur 14 bölü 25 ya da 0,56. 14'ü 25'e bölürsünüz. Təriflərini bilmək lazımdır. Sinus, kosinus, tangens və kotangensin. Üçbucaqlara tamamlamaq lazım. Bacarırsansa bunu həll eləyirsən. Məsələn, 41'i verməmişsiniz. Mən sizə əlavə eləyim. Əlavə eləyək, 41'i də deyək. Görək, 41'də söhbət nədən gelir? Çəkdik düzbucaqlımızı. Bura A'dır, bura B'dir, bura 90'dır. Bura C'dir, bura alfadır, burada nədir? Betadır. Kosinus beta, çıx sinus beta, böl. Kosinus alfa, sinus alfa, 3'də 1'dir. Və alfa ilə betanın cəmi 90 verib deyənə, bura 90'dır. A böl B'ni istəyir. Birinci yenə də sinusun da, kosinusun da təriflərini dəqiq bilməlisən. Yəni bilməlisən ki, bucağın sinusu deyəndə qarşıdakı katet bölü hipotenuzdur. Sinus alfa A bölü C'dir. Kosinus alfa bitişiyin hipotenuza nisbətidir. B bölü C'dir. Eyni şey beta üçün də. Sinus beta qarşıdakının hipotenuza nisbətidir. B bölü C'dir. Kosinus beta beta'ya bitişik katetin hipotenuza nisbətidir. A bölü C'dir. Veriləndə hamısını qoyurdunuz yerinə. Yəni kosinus beta'nın yerinə yazıram A bölü C. Sinus beta'nın yerinə yazıram B bölü C. Kosinus alfanın yerinə yazıram B bölü C. Burada da A bölü C. Və əsas xassədən istifadə edirəm. Kəsirin əsas xassəsi nədir? Kəsirin əsas xassəsi. Kəsirin sürət və məxrəcini eyni ədədə vurduqda və ya böldükdə kəsirin qiyməti dəyişmir. Sürəti də məxrəci də vururam C-yə.
Vuranda S'ye. Burada nə qalır? S'ye vurdum. A çıx B. Bunu S'ye vurdum. B üstə gəl A. Bərabərdir 3'də 1. İstifadə elədim tənasübdən. B üstə gəl A. Nəyə bərabər oldu? Bunu da vuraq. 3A çıx 3B. 3B'ni bura ataq, A'nı bura ataq. 3A'dan A çıxsaq. 2A bərabərdir 4 dənə B'yə. A bərabərdir 2 dənə B'yə. A böl B'ni istəyir. A'nın yerinə 2B yazdım. 2B böl B. Elədi 2. Bu da sizin 41. Keçdik növbətiyə. Qırx üç. 42 də var imiş. 42. Aha. Tangens alfa üstə gəl 31 verib və birinci rübün bucağı da alfa. Tələbə də başa düşür ki, tangens 1-i neçə dərəcədə alır birinci rübdə? 45 dərəcədə. Onda alfa özü neçədir? 15. Bizdən nə soruşurlar? 2 sinus 75 üstə gəl alfa. Üstə gəl 10 kosinus 75 çıx alfa. Bu da olur 2 sinus 75 üstə gəl 15. 90 dərəcə. 75 çıx 15. 60 dərəcə. Sinus 90'da 1 alır. Kosinus 60'da 2'də 1 alır. Yekun cavab 5 üstə gəl 2. 7. Elə mi? Gözəl. Bu da oldu bizdə 42. Keçdik. 40'ı dedik də yəqin ki. Aha. 43. Görək 43'də nədir? Tangens yarım alfa 0'dır. Onda belə çıxır ki, yarım alfa özü 0'dır. Tangens 0'da 0 alır. Onda alfa 0'dır. Bizdən nə soruşublar? 9 sinus alfa üstə gəl 30 11 kosinus 60 çıx alfa. Alfanın yerinə 0 qoysaz. Qalacaq 9 sinus 30 dərəcə. Üstə gəl 11 kosinus 60 dərəcə. Qeyd edeyim ki, sinus 30'da 2'də 1 alır. Kosinus 60'da da 2'də 1 alır. 9'un yarısı 4 yarım, 11'in yarısı 5 yarım. Topladıq 10. Bunların da cəmi 10'dur. Vəssalam. Yəni öz zərvinizdə işləsəz, hər şey alınasıdır.